Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistan Türkiyəyə yardım göndərib. Oxu24.com Ermənistan mediasına istinadən xəbər verir ki, Erməni xilas etmə qrupları bugün Türkiyə və Suriyanın zəlzələdən zərər çəkmiş bölgələrinə yollanacaq. Bu qərarı ölkənin baş naziri Nikol Paşinyan verib. Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat katibi Van Hunanyan sosial şəbəkələrdə məlumat verib.